Ve sonra fikir verirseniz Cebrail aleyhisselam, hemenki şahs, Peygamber sallallahu aleyhi ve sellem'den suallar soruşur. Beş sual soruşur. İslam, iman, ihsan, saat kıyamet saati barisinde ve beşincisi de kıyamet saatinin alametleri barisinde. Ve fikir verirseniz birinci sualda bir Peygamber sallallahu aleyhi ve sellem ona verdiği sualın cevabını verende Cebrail aleyhisselam ne dedi? Dedi sadakt, düz dedi. Etrafdaki sahabeler heyrete geldi. Necə ola bilər insan sorusun ve sonra da onun cevabını desin ki, bəli, düz deyirsən. Ve alimler de buradan fayda çıxarırlar ki, yani eğer bir insan, yani toplum varsa ve o toplumda olan insanların faydalanmasını istəyirsə, bildiği sualı müəllimdən veya da ki şeyhdan soruşa bilər. Nə üçün? Ətrafdakıların faydalanmasından ötən. Dəlil də sübut da bu hədisdən götürülür. Cəbrail əleyhissalam o sualların hamısının cavabını bilirdi. Baxmayaraq bilirdi, nə etdi? Peyğəmbər s.ə.və sual verdi. Nə üçün? Orada oturan Peyğəmbər s.ə.və sahabələri bilsinlər deyənə.